Samuxda yanacaq daşıyan avtomobil aşıb. Hadisə Gəncə-Samux avtomobil yolunun 2-ci kilometrliyində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı ağır tonnajlı yük avtomobili idarə etmədən çıxarağaşıb. Qəza zamanı yanacaq daşıyan maşının yük çalında olan 40 tona yaxın benzin yol kənarına axıb. Dərhal hadisə yerinə Fövqaldi hallar Nazirliyinin yanğınsöndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Baş verə biləcək yanğın qarşısının alınması istiqamətində tədbirlər həyata keçirilib. Yük maşınının yolun hərəkət hissəsinə aşması zamanı Gəncə-Samux yolu bir neçə saat bağlı qalıb. Dövlət Yol Polisinin əməkdaşları yolda hərəkəti bərpa ediblər. Faxla başla araşdırma aparılır.